Maynalısında səhər saatlarında Rusiyanın Şimali Osetiya Respublikasının paytaxtı Vladikavkaz şəhərinin şimal-qərbində Vikalina bazarında 4,5000 kvadrat metr ərazidə yanğın başlayıb. Bu barədə Rusiya mətbuatı məlumat yayıb. Məlumata görə yanğın qısa zamanda lokallaşdırılsa da bazara ciddi ziyan dəyib. 3 nəfər isə yaralanıb. Hadisə zamanı 520 nəfər təxliyə edilib. Qeyd edək ki, son günlər Rusiyanın müxtəlif yerlərində yanğınlar baş verir. Hadisə yerindən görüntüləri təqdim edirik. Что же шел путь своему?